İsraildə Adar və Itay Berdichevski adlı ər arvad evlərinə girən 7 həmaz döyüşçüsünü öldürüb. Qafqaz İnfo məlumat yayıb ki, 30 yaşlı cütlük İsrail ordusunda zabit kimi xidmət etdiklərindən evdə silahları olub. Məlumata görə silahlı şəxslər evlərinə yaxınlaşarkən cütlük 10 aylıq əkizlərini xilas etmək üçün onları zirzəmdə gizlədəblər. Onlar terrorçulardan 7-sini qülləliyib öldürsələr də, hər ikisi sonradan digər dəstə üzvləri tərəfindən qətllə yetirilib. Hücumdan 14 saat sonra ailənin qohumları əkiz körpələri sağ-salamat tapıblar. Xatırladaq ki, oktyobrun 2 İsrailərəsi Qəzzazolağından raket atəşinə tutulub. Qəzzazolağına nəzarət edən Həmas hərəkəti İsrailə qarşı geniş miqyaslı hərbi əməliyyata başladığını bildirib. Bunlardanca İsrail ordusu Qəzzazolağına Dəmir Qılınclar adını verdiyi hərbi əməliyyata başlayıb. Hazırda döyüşlər davam edir.